оказывается, блогер. Ну, профессионал. Azərbaycan prezidenti iki dəfə burada olub, ötən ilin mayında və bu ilin mayında. Məni təriflədi. Bu sözləri xalq artisti biznesmen Emin Ağalarov Dina Satcanın YouTube layihəsində deyib. Ağalarov bildirib ki, gördüyü işlərin nəticəsi olaraq insanları doğma ölkəsinə dəvət etməkdən məmnunluq duyur. Xalq artisti və iş adamı Emin Ağalarov, əkiz oğulları Əli və Mikaylan, jurnalist Laura Cüqeliyaya verdikləri video müsahibələrinin bir hissəsini paylaşıb. Sənətçinin övladları ataları ilə münasibətlərindən danışıblar. Lauranın atanıza işlərində necə kömək edirsiniz sualını Əli və Mikayl belə cavablandırıb. Atamız bizdən soruşur ki, onun gördüyü işlər bizim xoşumuza gəlir, yoxsa yox, çalışırıq. Ona həm mental, həm də fiziki cəhətdən dəstək olaq. Mənə elə gəlir ki, bu onun gördüyü işlər arasında ən böyük və vacib Sibriz layihəsidir. Digər layihələr də heyrətamizdir, amma Sibriz ən yaxşısıdır. Bu çox böyük layihə olduğundan biz özümüz də onun ətrafında fokuslanmışıq. Ən gözəl layihə isə Sibrizin içində hazırda tikilən Dreamliner-dır. Gəmi şəklində olacaq bu tikili Xəzər dənizinə çıxır. Heç nədən bu əzamətlikdə bir tikilinin ortaya çıxması çox maraqlıdır. Emin sözü gedən paylaşıma, zaman necə tez uçur, təxminən 5-7 il əvvəl biz Legodan birlikdə şəhərlər qurduq və indi bu böyük kişilər mənə əsl şəhər qurmağa kömək edirlər. Mən sizinlə fəxr edirəm sözlərini yazıb.